Axşamınız xeyirli olsun, xanımlar və bəylər. Gecənin jackpotu. 3 otaq, orijinal, kvadrat isə 123 kvadrat. Dəyərli izləyicimiz, qiyməti bal 123 kvadrat 137.500 manata. Xanımlar və bəylər, Xırdalan şəhərində yerləşir. Giriş hissəsinə təqdimata başlayıram. Baxın, belə giriş hissəsi var. Sağda yerləşir, belə dolab kimi yığılıb. İstilik sistemi kombidir. Çoxdan da bu evdə yaşayış yoxdur. Bir balaca əl gəzdirmək lazımdır. Lüstrları, aboyları. Amma qalan ev çox geniş evdir. Bu hamam sanuzelləri ayrı-ayrılığındadır. Görürsüz, səliqəli hamam sanuzelləri var. 3 otaq, 3 dənə balkonu var, xanımlar və bəylər. Burada yerləşir mətbəx, bir dənə mətbəxin genişliyinə baxın. Mətbəx mebeldir, soyuducusudur, paltaryan maşınıdır. Hamısı evdə qalır. Əşyalı satılır, dəyərli izləyicimiz. Kvadratı isə super kvadrat, 123 kvadrat, xanımlar və bəylər. Bazarda belə bu qiymətə belə bir ev yoxdur. Burada da yerləşir bir yataq otağı. İstilik sistemi kombidir, dəyərli izləyicimiz. Bu yataq otağından eyvana çıxışı var. Evdə görülən əşya hamısı qalır. Keçək əsas yataq otağına. Burada da görürsünüz, səliqəli yataq otağıdır. Bu yataq otağından eyvana çıxış var. Bu aboyları görürsünüz. Çoxdan yaşayış yoxdur deyənə ola bilər aboyu açsın, nə bilim, lüstrlarda lampiçkalar yanmasın belə. Evdə görünən bütün əşyaları qalır. 123 kvadrat 137.500 manata. Bir dənə dəhliz hissəsinə baxın, geniş, çox geniş dəhliz hissəsi var. Otaqlar belədirsə bölünüb, görürsünüz, səliqəli. Əşyalı satılır 137.500 manata. Burada da yerləşir qonaq otağımız. Qonaq otağı həqiqətən də geniş, səliqəli belə qonaq otağımız var. Dəyərli izləyicilərimiz, çox səliqəli otağı var, qonaq otağı. Bu qonaq otağından eyvana çıxışı var, dəyərli izləyicilərimiz. 16 mərtəbəli binanın yerləşir 3-cü mərtəbəsində 2 sürətli lifti, suyu, qazı, işığı, bütün kommunallar mövcuddur. Gecənin jackpotu. Kvadrat 123 kvadrat 137.500 manata. Real alıcı olsa təbii ki, endirim olunacaqdır. Xırdalanın biz sağda yerləşir. 8 nömrəli məktəbə piyada bir məsafə. Mühəndislik Universiteti var. Mühəndislik Universiteti. 100 metrə piyada məsafə. Təzə yol çəkilir Sibris Şamaxı. Düz onun yanında. 3-cü mərtəbə. Kim aldı, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Takip atmayı unutmayın. Sağ olun, var olun.